Zabrata dönən maşınlar sürətini azaldır. Sürücülər kələkötür yollara düşməmək üçün ehtiyatla sürürlər. Sakinlər isə palçığa batmasınlar deyə gedəcəkləri yolu dəyişirlər. Sonuncu dəfə Sovet dövründə 2-ci Zabrat istixana kombinatına asfalt çəkilib. Görün nə gündədir. Bütün kanalizasiyalar daşıb. Birazdan indi torpaqda quruyacaq, hamısı toz vuracaq sifətimizə. Uşaqlar yaman gündə xəstəlik baş alıb götürür. Bax, belə yol olmaz. Valla, bir də görsən, oturursan avtobusa, sərbəst durursan, elə bir talqat eləyir ki, adamın başı dəyir avtobusun divarına. Nə bilin, üzüşsə gedirsən yerə. Bax, budur günümüz. Cina başçısı başı bu tərəfə baxmır. Elə bil, burdan Allah nəzərini çəkən kimi o da öz gözünü çəkib burada. Belə olmaz axı, burada qəsəbədir, burada xalqdır. Özü görə ki, yaydı, nə idi, gəlmişdi, hər şey eləyəcək. Hanı elədi? Hanı? Neynədi? Yalandan gətdi 15-20 dənə uzun-uzun turbanı töhtörə çıxdı, getdi. Kubik qırıntısı, toz, torpaq kimin əlinə keçir? Kamaz şoförü, bir də görür, zəng eləyir. Bilir də, mənim adım Elinurdur. Bəs bir maşın kubik qırıntısı var, 50 manat verirsən gətirim, deyirəm gətir. Sonra düşürəm burada, ona yalvarıram şoförlərə, buna 5 manat sən ver, 3 manat sən ver. Axır gətirib doldurduq, bir 10 gün gedir. Yəni heç kim, absolutno heç kim bu qəsəbiyə baxmır. Amma bir dənə xeyirə, kimsə həyətində bir ayaq yolu tiksin, bütün Bakı struktur hamı buradadır. Bu vəziyyətdə nə deyim valla, maşın 3 aydan bir peridok dağılır. Yolları da ki, özünüz görürsünüz. Bura heç maşın yolu deyil, heç piyada gedə bilmir. Çox çətindir. Biz hətta maşın seçərkən də yollarımıza görə maşın seçirik. Yəni, ümumiyyətlə, sedanlar bu yollarda çox əlverişsizdir. Ümumiyyətlə, çalışırıq ki, biraz SUV və off-road tərzi avtomobilə seçək. Amma yenə də hava yağışlı olanda, su olanda çalışırıq ki, biraz maşından daha çox az istifadə edək. Sakinlər bildirir ki, qəsəbənin kanalizasiya sistemi düzəlməlidir ki, asfalt çəkilsin. Amma bu problemi də həll edən yoxdur. 2011-də prezident özü gəldi, İlham Əliyev cənabları burada söz verdi ki, 2013-cü ilə sizin kanalizasiyanızı sentralın xəttə kollektorə birləşdirəcək. İndi 2018-dir. Bəlkə prezidentimizə anladırlar, düzgün məlumat vermirlər. Verdiyi sözə əməl eləsin. Biz də onu gözləyirik. Bu da inkişaf etmiş, barbar bağırırla inkişaf etmiş respublikasının kanalizasiyasının üstü bu. Zabrat Bələdiyyəsinin sədr müavini Vahid Kərimov bildirir ki, Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramı çərçivəsində Zabratda müəyyən yollar asfaltlanıb, qalan yolları bərpa etməyə daxili vəsaitləri bəs eləmir. İstixana kombinat ərazisində tüm küçələr rahat etmək mümkün olmurdu, amma bəzi küçələrdə işlər görmüşük, ola bütün hər yerə rahat edə bilməmişik. Bizim küçələr çoxdur, deyəcəz, haradasa asfalt işi yox, xırda işlərinə məşğul ola bilərik. Singl çökürük. Şeybin çökülü, belə-belə xırda işlərinə məşğul ola bilərik, ona imkanımız çatır. Sabunçu rayon icra hakimiyyətindən məlumat almaq mümkün olmayıb. Sakinlər də müraciət etdikləri dövlət qurumlarından müsbət cavab ala bilmirlər.